Salam dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Ağayev dilər. Bəli, Nəzməddin Sadıqovun killeri var axı. Bu da Bərdə qorpusundadır. İndi adına, familiyasına hər bir şeyini biləcəksiniz. Biraz yaxınlaşım. Deməli bu general Nəzməddin Sadıqovun killeri, adı Hikmət Həsənovdur. Bahar Muradova, Muradovun qohumudur. Bahar Muradova kimdir? Deputar, 124 qoyundan biri. Bərdə Bu Hekmət Həsanov Bərdə korpusunda elədik öz başnalıqlar. E, deməli, kasıb uşaqları ön cəpiyə buraxır. Nəz olur bu hadisə? 3 ay təlim keçmiş əskəri ön cəpiyə buraxır. Varlılıqlardan 1500 2000-incilərində pul alır, arxa cəpiyə qoyur. Maxellərdən də həmçinin 1500 manatdan rüşvət yığır. Bəli, bax bu həmən Hekmət Həsən oldu. Bahar Murad və onun qohumu. Naziməddin Salıqovun təbşirığı ilə bu killər Hökmət 2017-ci ildə Tərtər hadisələrində bir-bir kim mərkəzinə Səngərdə döyüşübsə, düşmənlə döyüşübsə onların adlarını yazdırıb və həbs edətdirib. Bu Hökmət Həsanov. Bəli. Bunu biraz sıxdılar. Hər bir prokurorluq sıxdı bunu. Bu qorxudu və şəkər xəstəliyi tutdu. Görürəm ki, sənin əsərlərin tapılmasın, Hökmat Həsənov. Sən Azərbaycan əsgərlərini məhvelətdirmisən, zabitlərini məhvelətdirmisən, onları vətən xainatlarına verdirmisən. Çünki sən elə özün vətən xainəsən. Aziz Əz Azərbaycanlılar, əziz valideynlər, ay oğlum, bu bərdə korpusunda bir killərdə oturub orada və Azərbaycan əskərinin düşməni boğraşdı. Ermənilərə xidmət edir. Nəcmatdin Sadıqova xidmət edir bu ədlaf boğraş. Xahiş edirəm evladlarınızı qoruyun. Və bunun bir çox faktları var. Mən görəy onun bütün başdan ayağa danışsam bununla 15 dəqiqəlik video çəkəm. Bu hikməti Sizə təmin etməkdə məqsədim odur ki, Nəcibəddin Sadıqovun əmrlərini, tapşırıqlarını birbaşa icra edir Bərdə korpusunda. Ehtiyatlı olun, evladlarınızı bu əzlaftan qoruyun.